Azərbaycan hökuməti ikinci Qarabağ savaşında qazi olmuş qardaşlarımıza Avtomat markalı maşın hədiyyə edib. Kimisi deyəcək ki, əla, nə gözəl, yaşasın dəmir yumruq, pambıq yumruq, pambıq yumruqla irəli, zırtı, pırtı. Necə olur ki, mən buradan İlham Əliyevə səslənirəm. Sənin o təyin elədiyin icra başçıları, məmurlar, nazirlər, bərk gedən maşınlar sürməlidir. Canım sənə düşün, onların evladları yüksək səviyyəli maşınlar sürməlidir. Hansı ki bu xalqın pulunu xalqdan oğurlayıblar. Ancaq kasıb balası öz canı bahasına torpaqlarımızı azad edib, öz qanı hesabına torpaqlarımızı düşmən tapdağından azad edib, onlar isə Avtomat markalı avtomobil idarə etməlidirlər. Bu harda yazılıb İlham Əliyev? Hansı qanunda var? Nəyə görə insanlarımızı bu qədər aşağılayırsan? Nəyə görə qazilərimizi bu qədər aşağı səviyyədə tutursan? Olmazdı mı ki, hər bir qazimizə BMW alıb verəsən? Hə? Məgər büyümləri Bakının küçələrində o BMW ilə şütüyən polislər ki var ha, hansı ki xalqın cibinə girirlər hər gün. Hər gün öz analarını, bacılarını, arvadlarını rüşvət alanlardan gedir ha söhbət. Trastlara qoyurlar ha, bax o polislərə maşın ala verə bilirsən, BMW, Mercedes. Amma tarix yazan oğullara asamant verirsən. Xahiş edirəm ki, bu videonu bəyənəsiniz və paylaşasınız və rəy bölümündə qeyd eləyin. İlham Əliyev düz mü hərəkət edir? İlham Əliyev Avtomat markalı maşın alıb verməklə öz reytingini qalxızır ya yox? Ya da bugünləri hər bir qaziyə ev bağışlanmalıdır. Onların işləri yoxdur. Onlar işlə təmin olunmalıdır. Dövlət vəsaiti hesabına İsrailə, Amerikaya, Kanadaya, Almaniyaya, Fransaya, müalicəyə getməlidir bu qazilər. Necə olur Gəncənin icra başçısı, keçmiş icra başçısı Vəliyev, Elmar Vəliyev güllələdilər bir alçağı, bu alçağın evladı apardı öz atasını İsraildə müalicə elədi və gəldi. Və indi də aldığımız məlumata görə yeni ildən, yəni yanvar ayından, gələn ildən Elmar Vəliyev yeni vəzifə veriləcək. İlham Əliyev Azərbaycan xalqını təhqir edən, dinimizi təhqir edən, məscidlərdə azanı kəsən bir oğraşa təzədən sən vəzifə vermək fikrim var. Azərbaycan xalqına bir şey demək istəyirəm. Siz nə qədər ki səssiz qalacaqsınız, siz nə qədər ki öz haqq səsinizi uzatmayacaqsınız və öz haqlarınızı Əliyevlərdən, bu hakimiyyətdən tələb etməyəcəksiniz, o qədər də əziləcəksiniz və böyüyən gənc nəsil də bu rejimin köləsi olacaq. Bunu deyirəm və altından qol da çəkirəm. Hüseyin TV-ni izləyin. Bura çox maraqlıdır. Sizinlə mən Orxan Ağayev idi.